Azərbaycan Real Xəbərlərinin verdiyi məlumata əsasən Nərminə Yəlsəvər qızı Mustafayevanın Türkiyə Respublikasının İstanbul şəhərində Azərbaycan Respublikasının baş konsulu təyin edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamı. Azərbaycan Respublikasının Konstitusiyasının 109-cu maddəsinin 15-ci bəndinə rəhbər tutaraq qərarı alıram. Nərminə Yəlsəvər qızı Mustafayeva Türkiyə Respublikasının İstanbul şəhərində Azərbaycan Respublikasının baş konsulu təyin edilsin.